Bayağı bizim evden bura zəng vurublar, təcili yardım çağırmağa. Deyiblər ki, nə olub? Evdəkilər deyib ki, bəs pişikdən qorxub da qaynanam. Onlar da qayıdıb ki, bəs pişikdən qorxub pismilla qoy başına yatsın. Bu səs yazısı sosial şəbəkələrdə müzakirəyə səbəb olub. Kimi təcili yardım operatorunu günahlandırıb, kimisi isə zəng edən şəxsi qeyri-ciddilikdə qınayıb. Ürəyi tutub da bu adamın, indi hər nədən qorxub, nə bilim. O düzgün deyil, ya deyil, ürəyi tutub, pişikdən qorxub, ürəyi tutub, həkim gəlib ona neyəsidir ki? Əşi, ürəyi tutub da, ürəyi tutub. Yayılan səs yazısına aydınlıq gətirilməsi üçün təcili tibbi yardım ilə əlaqə saxladıq. Aidiyyatı qurumdan bizə şifahi olaraq bildirildi ki, mövcud zənglə bağlı araşdırma edilib. Bakı şəhər təcili və təxirəsalınmaz tibbi yardım stansiyasına belə bir zəng daxil olmayıb və səsdə qeyd edilir ki, stansiyada 5 operator var. Lakin paytaxtın təcili tibbi yardım stansiyasında 14 operator xidmət göstərir. Bu zəngin sadəcə zarafat xarakterli ola biləcəyi də qeyd edilir. Sosioloq Rəşad Əskər də bu cür naməlum zənglərin bir mənalı qarşılanmadığını deyib. O bildirib ki, təcili yardıma zəng edən şəxs fikrini düzgün izah etməlidir. Adları qeyri-məlum olan və yaxud da ki, bəlkə də xaricdən, müxtəlif ölkələrdən yönləndirilmiş insanlar tərəfindən təcili yardım xidməti işçilərini, həkim personalımızı ələ salmaq, dolamaq məqsədi ilə edilən bu zənglərdə fikirlər düzgün ifadə olunmur və buna əks adekvat reaksiya verən tibb işçilərinə qarşı sonradan sosial şəbəkələrdə müxtəlif kampaniyalar aparılır. Əslində bu kimi hallar təcili yardım işçilərinin, xüsusilə də həkim personalının şikayətçilərə olan inamını itirir. Psixoloq Vüsalə Əmiraslanov isə başqa fikirdədir. O deyir ki, yardım istəyən bir insana bu şəkildə cavab verilməsi düzgün deyil. Yəni, mən o səsi dinlədim, orada deyir ki, yəni, kişiyə görə ürək tutması olması və s. bizim üçün bu əsas deyil ki, təcili tibbi yardım gəlsin, amma nə dəxli var, bu adam narahatdır, bu adam özünü pis hiss edir, ən azından yoxlama üçün ora getmək olar. İndi nəzərə alsaq ki, bəzən məsələn olur ki, uşaqlar zəng edirlər, müəyyən bir, məsələn, doluyurlar, zəng edirlər, zarafatlaşırlar, bu həmişə olub, əvvəlki dövrlərdə də olub, indi də olur. Yəni, bunu yoxlamaq elə də çətin bir şey deyil, ən azından onların nömrəsini götürüb, həmin şəxsin nömrəsini götürüb, bunu əlaqəli orqanlara ötürüb, dəqiq bunu yoxlamaq olar. Psixoloqun sözlərinə görə cəmiyyətdə bir mənalı qarşılanmayan bu cür hadisələrdə çox zaman hər iki tərəf bir-birini yanlış anlayır. Belə anlaşılmazlıqlar isə insan ölümünə gətirib çıxara bilər.